Uşaqların maraqlı əyləncəsi Cırtdan Mega Show yenidən başladı. Baharın ad günü nağlı ilə başlayan show da bir-birindən maraqlı təqdimatlar oldu. Və tamaşaçılar personajla birlikdə Bahar qızının axtarışına çıxdılar. Uşaqların bayram əyləncəsində sevimli nağıl və cizgi film qəhrəmanları onları tək qoymadılar. FIFA'nın köməkçisi olan Fa xarakterini canlandırıram. Biz orada mənfi obrazıq, amma istər mənfi olaq, istər müsbət obraz, uşaqlar bunların hamısını sevinclə qarşılayırlar. Baharın ad gününü qeyd edən ilk tamaşaçılar şəhid ailələri və müharibə iştirakçıları, həmçinin valideyn himayəsindən məhrum uşaqlar oldu. İnternat məktəbindən gəlmişik. Yəni uşaqların çox xoşlarına gəlir. Həqiqətən də çox maraqlıdır. Ən çox nə xoşuna gəldi? O, nəz planetlər atırdılar. Çox xoşuma gəldi, maraqlıydı. Novruz bayramı çox gözəl oldu. Bu qədər çox gözəldi. Bahar qızını axtardıq. Çox qəşəng idi. Çox bələndim mən. Hamısı çox bələndim, yaxşıdır. Novruz bayramı ərəfəsində təşkil edilən şov proqramın bu dəfəki səhnəciklərində uşaqların da təklifləri nəzərə alınıb. Bu dəfəki şovumuz digərlərindən fərqli olaraq uşaqları daha çox interaktiv cəlb eləmişik. Yəni ki, bunlar hadisələrin cərəyan eləməsində bilavasitə özləri iştirak edirlər. Yəni, nağılı uşaqlar fikirləşirlər. Kiçikdən böyüyə hər kəsi əyləndirən layihə martın 27-sinə kimi Bakı Konqres Mərkəzində tamaşaçılara təqdim ediləcək. Gülnar Sacıyeva, Xalid Əliyev, Günel Habilqızı, Mədəniyyət Xəbərləri.